Azərbaycan şəxsiyyətinə salam. Moskvada Əliyev, Putin, Paşinyan görüşü baş tutdu. Və bəlli məsələdir ki, məhz bu görüşdə bundan sonra Qarabağ ətrafında baş verəcək məsələlərin aqibəti müzakirə olunurdu. Nəzərə almaq lazımdır ki, məhz Ermənistanda bu görüşdən çox bərk narahat idilər. Moskvanın özündə ermənilər aksiyalar keçirdirdi, Ermənistanın özündə belə istər müxalif partiyalar, istər adi ermənilər bu məsələ ilə bağlı çox pəjmürdə hal idilər. Onları düzdür, başa düşmək həddən artıq çətindir, amma hər halda deməzdim ki, onlara, elə onların öz mövqeyindən də baxmaq lazımdır, əsla. Amma hər bir halda, əgər düşmən belə narahatsa, deməli, burada bəlkə də bizim üçün hansı müsbət məqamlar var. Elə ona görə də bu məsələ ilə bağlı real intervyuda millət vəkili Sevil xanım Mikhailova ilə danışmaq niyyəti var. Sevil xanım, hər vaxtınız xeyir. Xoş gördük. Sevil xanım, həqiqətən də məhz belə olan məqamda mən daha çox əks tərəfin mətbuatına baxıram və mənə onların reaksiyası gözlənilər idi, etiraf edeyim. Mən bilirdim ki, onlar ümumiyyətlə belə məqamda heç nə razı sala bilməz. Amma hər halda, Moskva görüşündən nələri gözləmək olar? Həm birinci bu ilə başlayaq. Əslində, zəfər çalmış ölkə və məğlub olmuş ölkə. Yəni, bu tarixi bir görüşdür. Çünki 10 noyabr razılaşmasından sonra, yəni 2 ay düz belə deyək, vaxt keçibdir. Və 2 aydan sonra məhz bu iki dövlətin lideri, bir-biri ilə müharibə aparmış iki dövlətin lideri bir araya gəlirlər və Moskva şəhərində. Gözləntilər, əlbəttə ki, bundan sonraki addımlar nədən ibarət olacaq? Azərbaycan dövləti öz tarixi qələbəsini çaldı. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycan Silahlı Qüvvələri sözün əsl mənasında bir zəfər sanaməsi yaratdılar. Azərbaycan torpaqlarını işğaldan azad etdilər və Azərbaycan həm tarixin zəfəri ilə yeni bir epoxa yarattı, həm öz tarixində, həm dünya tarixində və eyni zamanda Cənubi Qafqazda tamamilə fərqli bir reallıqlar formalaşdırdı. Amma zəfər çaldıq, bu belə deyək, tarixin bu mərhələsində biz səhifəni çevirmişik. Amma növbəti addımlarımızı mütləq şəkildə müzakirə etməliyik. Bundan sonra hansı addımlar atılmalıdır və ümumiyyətlə davranışımız nə cür olmalıdır. Davamlı sülh Cənubi Qafqaza çoxdan lazım idi və bunu artıq Moskvada başa düşürdü və digər dövlətlər də anlayırdılar ki, regionda aqressiv bir mövqe tutan, aqressiv siyasət irəli sürən çox qeyri-konstruktiv mövqeyi ilə regionun ümumilikdə inkişafını saxlayan bir respublika var, Ermənistandır və bu respublikanın məhz işğalçılıq siyasəti ucbatından regionda bir çox layihələrin icrasını ya başlamaq mümkün olmayıbdır, ya onların rasional şəkildə, effektiv formada həyata keçirilməsi mümkün olmayıbdır. Eləcə də digər planların, gələcək planların həyata keçirilməsi hal-hazırdır, yəni şübhə altındadır və buna görə də yəni bu işğalçılıq siyasətinə son qoyulmalıdır. Qeyd etdiyim kimi, Azərbaycan ordusu bu tarixi məsələni, problemi həll etdi və bundan sonra tərəflər arasında münasibətlər nə cür, hansı istiqamətlərdə inkişaf edəcək? Mən düşünürəm ki, Moskva görüşünün əsas məqsədi də elə bundan ibarətdir. Fazalara bölək. Birinci faza müharibədə qalib gəldi, torpaqlar işğaldan azad olundu və bunun müqabilində biz eyni zamanda bizə vacib olan məqamların da hamısını elə Moskva görüşündə də müzakirə eləyə bilərik, düz dəqiqələ məlumatım yoxdur, amma hər halda. İkinci faza. Məhz ikinci fazanın nədən ibarət olacağını mən belə başa düşünürüm ki, məhz Moskva görüşü müəyyənləşdirməlidir. Mən düşünürəm ki, çox mütləq şəkildə tərəflər arasında, yəni Azərbaycan və Ermənistan arasında bir müqavilə bağlanmalıdır. Yəni buna sülh müqaviləsi də deyə bilərik. Yəni əslində biz tarixə əgər nəzər salsaq, böyük müharibələrin sonunda, elə kiçik müharibələrin də sonunda dövlətlər arasında sülh müqaviləsinin imzalanması çox vacibdir. Bu, əvvələn gələcək təhlükələrdən sığortalayır bu dövlətləri, hansısa bir müddətdə təhlükəsizliyin təminatı üçün həm sərhəd bölgələrində, həm əgər etnik münaqişələr varsa, həm dövlətlər daxilində və eyni zamanda bu dövlətlərin sərhədləri xaricində də münasibətlərin tənzimlənməsi üçün bir hüquqi əsas yaradır. Bugün, yəni
Dağlıq Qarabağ münaqişəsi ümumiyyətlə öz etimologiyasına görə çox fərqli bir münaqişə idi. Sovetlər Birliyi dağılandan sonra, yəni Böyük İmperiya dağılandan sonra iki respublika arasında yaranmışdı. Və baxın, ölkələr öz suverenliklərini elan etdilər. Yəni həm Ermənistan, həm Azərbaycan əlbəttə ki, müstəqil ölkə oldu. Amma Azərbaycan dövləti elə Ermənistanın da sərhədləri qeyri-müəyyən olaraq qalırdı. Bəli, Sovetlər dövründə var idi. Yəni bizim sərhəd xəttimiz var idi. Və biz yəni dəqiq şəkildə Azərbaycan və Ermənistan da əslində bu xəttin haradan keçdiyini dəqiq bilirdi. Yəni Moskva tərəfindən o zaman bu aydın xəttlə demarkasiya olunmuşdu. Amma Sovetlər Birliyi dağılandan sonra Azərbaycanın 20% ərazisi Ermənistan tərəfindən işğal olundu və bu ərazilərdə dəqiq sərhəd xətti yoxdur. Və bu günləri də artıq əziyyət çəkirik biz bir dövlət olaraq. Çünki bəzi kəndlərin artıq erməniləşdirilməsi, burada həm toponimlərin dəyişdirilməsi, eyni zamanda bu ərazilərdə qeyri-qanuni məskunlaşma aparılıbdır. Burada erməni əsilli insanlar yerləşdiriliblər, Ermənistan vətəndaşları yaşayırlar və digərləri hansılar ki, ümumiyyətlə Azərbaycan torpağına aidiyyatları yoxdur, Azərbaycan vətəndaşlığını daşımırlar və bugün artıq bu demarkasiya xəttinin çəkilməsi ilə bağlı da müəyyən problemlər yaşanmaqdadır. Amma Birləşmiş Millətlər Təşkilatının qəbul etdiyi öz nizamnaməsinə uyğun olaraq ölkələrin suverenliyi haqqında qaydalar var və sərhədlər çox aydın şəkildə orada göstərilibdir. Yəni, qısası söyləmək lazımdır ki, bu sərhəd xətti çəkilməlidir, demarkasiya işləri aparılmalıdır və Ermənistan dövləti yazılı şəkildə Azərbaycanın sərhədinin tanıdığını bir mənalı elan etməlidir. Və artıq sərhəd qoşunları həm Ermənistan tərəfindən, həm Azərbaycan tərəfindən bu ərazilərdə xidmət göstərərək dövlətlərin, yəni suveren hüquqları olan onların sərhədlərini qorumalıdırlar. Və təhlükəsizlik təminatından sonra biz artıq növbəti mərhələyə daxil olacağıq və bu mərhələ əməkdaşlıqdır. Üçüncü faza adlandırma olarmı buna? Düşünürəm ki, ona üçüncü faza deyə bilərik və bu əməkdaşlıq artıq çox pilləlidir, çox şaxəlidir və ümumiyyətlə istiqamətləri də müxtəlifdir. Yəni, bilirsiniz mi, münaqişənin 30 il davam etdiyi bir müddətdə biz xalqların sülhə hazırlanması məsələsini dəfələrlə eşitmişdik. Həmin gün, bax, indi gəlib çatıbdır. Mütləq şəkildə millətlər, xalqlar sülhə nə qədər hazır olduqlarını hazırda göstərməlidirlər, nümayiş etdirməlidirlər. Yəni, artıq etnik münaqişələrin baş verməməsi üçün burada insanlar arasında da iş aparılması və əlbəttə qeyd etdiyim kimi bunun rəsmiləşdirilməsi hansısa bir sənədlə mütləq şəkildə vacibdir. Və regionda Dağlıq Qarabağ münaqişəsinin bir zaman tormozladığı, qarşısını aldığı layihələr var idi ki, onları irəliyə aparmaq lazım idi və bu, əlbəttə ki, çox spektrli bir əməkdaşlığın olmasını istəyir. 10 noyabrda bunun əsası qoyulub desək, yəqin ki, yanılmarıq. Həmin sənəddə bu əksini tapmışdıq, xüsusilə Naxçıvana, yəni Azərbaycanın eksklavı olan, Azərbaycanın uzaqda yerləşən, yəni belə deyək, ana ərazidən uzaq düşmüş Naxçıvanla Azərbaycan ərazisi arasında deməli marşrut xəttinin yaradılması məsələsi. Yəni bu razılıq var və ümumilikdə götürdükdə bu xəttin çəkilməsi, bu arteriyanın olması nəinki regionumuza daha geniş arealda böyük əməkdaşlığın əsasını qoymağa imkan verəcəkdir. Yəni buna qədər Azərbaycan öz gücünə, öz intellektual səviyyəsinə olaraq, yəni prezident İlham Əliyev tərəfindən çox iri miqyaslı layihələrin həyata keçirilməsinə nail olubdur. Burada biz əlbəttə ki Bakı-Tbilisi-Ceyhanın adını çəkə bilərik. Bakı-Tbilisi-Qars dəmir yol layihəsi hansı ki həqiqətən də çox vacib bir layihə olduğunu həm pandemiya dövründə göstərdi, həm indi də mühüm rol oynamaq regionun təhlükəsizliyi baxımından. Bundan əlavə biz bu yaxınlarda son segmenti TAP-ın realizasiya olunduğu
Cənubi Qaz Dəhlizinin adını çəkə bilərik ki, bu da əslində çox böyük, gigant bir layihə idi və Prezident İlham Əliyev tərəfindən həyata keçirilməsinə nail olundu və digərlər, yəni burada nisbətən kiçikcə Şimal-Cənub layihəsində adını çəkərik ki, bu da özü özlüyündə çox böyük bir layihədir. TAPİ-nin adını çəkə bilərik ki, bu da iki, belə deyək, Avrasiya materikində iki qitənin birləşdirilməsi onların arasında daha sıx əlaqələrin yaradılması üçün mühüm rol oynayır. Yəni artıq bu əməkdaşlıq formatlarının genişləndirilməsi və sözün əsl mənasında Böyük Qafqaz platformasının yaradılması üçün əlbəttə ki, Dağlıq Qarabağ münaqişəsinin bir dəfəlik həlli çox vacibdir. Və tez-tez dünya liderlərindən həm Rusiyanın prezidenti Putin tərəfindən, eyni zamanda Türkiyənin prezidenti tərəfindən, eləcə də digər liderlər tərəfindən davamlı sülhün, inkişafın, tərəqqinin, eyni zamanda əməkdaşlığın naminə hər iki xalqın gələcəkdə birlikdə əməkdaşlıq etməsi məsələsi bir tezis olaraq irəliyə sürülür. Amma burada da bir məqam var. Yəni, məqam ondan ibarətdir ki, bu nə qədər işlək olacaq, nə qədər effektiv olacaq, nə qədər realdır, ümumiyyətlə həyata keçə biləcək, ya yox. Bu, əlbəttə ki, Ermənistanın gələcək davranışından asılı olacaq. Bugünkü Moskva görüşü düşünürəm ki, əyani şəkildə Ermənistanın və rəsmi Yerevanın əlbəttə ki, gələcək sülhə, xalqının tərəqqisinə, onun davamlı sülhdə yaşamasını və ümumiyyətlə regionun inkişafında nə qədər maraqlı olub olmadığını sərgiləyəcəkdir. Bugün Ermənistan daxilində siz də az öncə qeyd etdiniz, müxalif düşüncələr hökm sürməkdədir. Burada bəziləri yəni çox aqressiv bir mövqədə dayanırlar, revanşist mövqe sərgiləyirlər ölkə daxilində və heç cür Dağlıq Qarabağdakı məğlubiyyətləri ilə barışmırlar. Mən düşünürəm ki, bugün Ermənistan daxilində də bir iş görməlidir onların rəhbərliyi və izah olunmalıdır ki, söhbət məğlubiyyətdən getmir, söhbət ədalətin bərpasından gedir. Bu torpaqlar Ermənistanın olmayıbdır. Yəni, erməni cəmiyyətini xülyadan ayıltmağın tam vaxtıdır və onlara izah olunmalıdır ki, artıq əgər yaxşı yaşamaq istəyiriksə, sülh istəyiriksə, müasir çağırışlarla belə deyək, onlara uyğun gəlmək istəyiriksə, biz artıq əməkdaşlığa hazır olmalıyıq. 100 illərin o özləri üçün fikirləşib tapdıqları o absurd tarixin içində yaşayan ermənilərdən düzünə qalsa mən sizin dediklərinizin onlara şamil olunması biraz mənim üçün şübhəli gəlir. Niyə? Şurasında da ki, məsələn, düzdür, bu yenə də subyektiv fikrim ola bilər, amma məhz Moskva görüşündə belə istər Meqri istiqamətindən dəhlizin açılması, istər Laçın dəhlizi istiqamətindən yolların qaydasına salınması, yəni bu iki əsas yolun açılması ilə bağlı danışam ki, bu yollar məhz Ermənistanın sözünün əsl mənasını ağ günə çıxara bilər. Amma hətta Qarabağ münaqişəsində uduzmuş həmin o ermənilərin, eləcə də Paşinyanın, eləcə də ona müxalif olan şəxslərin, eləcə də ermənilərin özlərinin konkret bir niyyəti və fikri var ki, xeyr, nə olursa olsun, biz Qarabağda hakim mütləq olmalıyıq. Bu ermənilərin niyyəti və fikridir, bu gün kimi aydındır. Sizə elə gəlmirmi ki, məhz hətta bugünkü görüşdə belə Paşinyan yenə də əvvəlki bütün o görüşlərində olduğu kimi bir qayda olaraq destruktiv məqamlardan istifadə edib, əlindən gələni, bəlkə də eləyib, bilmirəm, indi vaxtla dəqiq deyə bilmərəm, amma əlindən gələni eləyib ki, bu görüşdə də Ermənistanın xeyrinə olmasa da, Azərbaycanın da xeyrinə hansısa məqamlar həll olunmasın. Yəni, özüm ki, nəyəsə tikib düzəldə bilmirəmsə, heç olmasa əks tərəfin kim vurumdağıdım? Bilirsiniz, ümumiyyətlə, Ermənistan əgər öz keçmiş mövqeyində dayansa, bu, o Ermənistan tərəfindən çox böyük ağılsızlıq olacaq. Yəni, əlbəttə, Ermənistanın hüququdur və heç kim onları zorla əməkdaşlığa dəvət etmək və yaxud da ki, onların xalqının qayğısına qalmaq kimi üzərinə belə bir misiya götürməyibdir. Bu, sadəcə olaraq bir təklifdir və bugün Paşinyan və onun hökuməti bu tarixi imkanı dəyərləndirməlidir.
Onsuz da Azərbaycan ordusu qələbəsini çalıb, Azərbaycan dövləti Dağlıq Qarabağ və ətraf əraziləri erməni işğalından bir dəfəlik azad edibdir. Mən düşünürəm ki, artıq o səhifəyə qayıtmaq və yenidən Azərbaycan torpaqlarını işğal etmək kimi ideyənə siyasi tərəfdən dəstəklənəcəkdir. Eyni zamanda ümumiyyətlə Ermənistanın buna real gücü də yoxdur. Yəni, bilirsiniz, və hansısa bir addımı atmamışdan, hansısa bir siyasi hərəkətə başlamamışdan əvvəl öz gücünü ölçməlisən, reallıqlara baxmalısan. Bugünkü Ermənistanda, yəni tez-tez səsləndirilən o Dağlıq Qarabağı yenidən biz işğal etməliyik, heç bir əməkdaşlıqdan söhbət gedə bilər. Azərbaycan ordusu erməni ordusuna sözün əsl mənasında çox dağıdıcı bir zərbə endiribdir və bu zərbənin altından çıxmaq üçün Ermənistana 10 illiklər lazım gələcək. Burada hələ mən texniki baxımdan təchizatı bir tərəfə qoyuram. Yəni, bəlkə bəli. Bunu hansısa bir formada kompensasiya etmək olar, yəni texnikada alarsan, gətirərsən, kiminsə köməyi ilə bunu yerləşdirərsən, söhbət insan resurslarından gedir, söhbət təcrübəli hərbçilərdən gedir, döyüş meydanında sözü, əsl mənasında sözünü deyə bilən silahlı qüvvələrdən gedir. Ermənistan əmindirmi ki, bir il müddətinə belə bir ordu yaradacaq ki, Azərbaycan ordusunun qarşısına çıxsın. Mən xüsusilə qeyd etmək istəyirəm ki, bugün Ali Başkomandan İlham Əliyevin yaratdığı silahlı qüvvələr dünyanın 50 ən güclü silahlı qüvvələr içərisindədir. Bəli, regionun ən təchizatlı və ən güclü ordusu hesabı olunur. Xəzər flotiliyasında Azərbaycanın ordusu Rusiya ilə ilk yeri bölüşür. Yəni, əslində bilirsiniz mi, Xəzəryanı ölkələr var. Yəni, yaxşı, biz Cənubi Qafqazda 3 respublika arasında seçim edirik. Amma mən istəyərdim ki, biz bunu tamam başqa bir arealda dəniz donanması, bu özü çox çətin növüdür silahlı. Yəni, siz də döyüşmüsünüz, hərbçisiniz, bunu çox gözəl izah edə bilərsiniz ki, bu silahlı qüvvələr bu özü özündə çox mürəkkəb bir kontingenti təşkil edir. Və Azərbaycan silahlı qüvvələri bugün Rusiya ilə eyni yeri bölüşdürürlər. İlkin yerdə dayanırlar. Öz güclərinə görə, təchizatına görə, döyüş qabiliyyətlərinə görə, digər hərbi parametrlərinə görə və digər məqamları. Mən burada iqtisadi yüksəlişimizi xüsusilə qeyd etmək istəyirəm. Dünya Bankının Doing Business xüsusilə o reyting cədvəlində Azərbaycanın qazandığı şərəfli 28-ci yer. Yəni, artıq bilirsiniz, beynəlxalq iqtisadçılar, ekspertlər belə Azərbaycanın bugün hansı səviyyədə olduğunun fərqindədirlər. Yəni, özləri öz yazdıqlarını təftiş etdikdən sonra belə Azərbaycanın iqtisadi inkişafının nə qədər yüksək, yəni bu obyektiv bir dəyərləndirmədir. İki dəfə reviziyadan keçmiş bir dəyərləndirmədir və Azərbaycan, baxın, irəliləyir, amma aşağıya düşməyibdir. Və əlbəttə ki, digər iqtisadi göstəricilərimizi də biz ilk onluqda qərarlaşırıq. Ən çox islahatçı ölkə olaraq tanınmışıq bütün dünyada iqtisadi inkişaf tempinə görə, ümumdaxili məhsulun həcminə görə və digər göstəricilərdə də Azərbaycan kifayət qədər yüksək bir yer tutur və mən burada xüsusilə qeyd etmək istəyirəm ki, 2022-ci ildə Azərbaycan iqtisadiyyatının bərpa olunduqdan sonra çox sürətli bir inkişaf tempinə malik olacağı ilə bağlı da artıq beynəlxalq reyting agentlikləri tərəfindən rəsmi dəyərləndirmələr göstərilir. Yəni, biz bu siyahını uzada bilərik. Ölkəmizin bugün biz özümüzün dəyərləndirməmiz yox, ətrafdan beynəlxalq ekspertlərin verdiyi dəyərləndirmələrlə, siyasi qiymətləndirmələrlə də bunu dolğunlaşdırıb təqdim edə bilərik ki, Azərbaycan siyasi müstəvidə hansı bugün mövqedə dayanır və mən bu da xüsusilə qoşulmama hərəkatında Azərbaycanın çox effektiv 2019-cu ildə öz üzərinə çətin bir dönəmdə 2020-ci ildə də davam etdirdiyi sədrliyi qeyd etmək istəyirəm. 2022-ci ilə qədər Azərbaycan bu təşkilata rəhbərlik edəcək. Dünyanın 120-dən artıq ölkəsini öz sıralarında birləşdirir və Azərbaycan dövləti də bunu genişləndirməkdə maraqlıdır. Və beləliklə, bütün bunları nəzərə alaraq söyləmək istərdim ki, Moskva görüşündə də Paşinyanın kifayət qədər özünü səbatlı aparması, pragmatik olması istəniləndir. Və bu, əmin etmək istəyirik ki, Azərbaycan xalqının yox, onun özünə və onun xalqına lazımdır. Mən minnətdaram, Səhər xanım. Çox sağ olun şərhə görə. Uğurlar.
Sağ olun. Moskva görüşlerinde həqiqətən də məhz əks tərəfin özünü çox ciddi formada narahat hiss eləməsi başa düşüləndir. Məğlub olan tərəfdir və məğlub olan tərəfdə çox ehtiyatlanır ki, növbəti görüşdən sonra yenə də Ermənistanla bağlı hansı qərar qəbul oluna bilər. Məhz Ermənistanla bağlı hansı qərar qəbul oluna bilər. Bu həm də o deməkdir ki, artıq Ermənistanın aqibəti heç də onun özəlində deyil. Müəyyən səbəblərə görə. Salamat qalın. Əsas oldu.